Bismillahir Rahmanir Rahim. Salam əziz və dəyərli tələbələr. E, Hamınıza xoş gəlmişdiniz. Bizim bugünkü mövzumuz 10-cu İmam Həzrət Əli e, ibnə Məhəmməd (nəcələhəssəlam) həyatı və e, onun müəssir olmuş xəlifələri haqqında olacaqdır. Yəni İmam (nəcələhəssəlam) bildiyimiz kimi, imamlar arasında ən çox xəlifə müəssir olmuş həq qəlifələrin həm əsəri olmuş, imamlardan biridir. Yəni İmam Neqəylə salam Amması xəlifələrindən xalifa mütasimin, xalifa vasigin, xalifa mütəvəccilin, xalifa müntəsirin, xalifa müstainin, xalifa mütəzinin həm əsəri müəssili olmuşdur. Yəni bu xəlifələr dövründən təkcə müntəsir çıxmaqla İmam Neqəylə salamə əzəffə ə əziyyətlər, təzyiqlər göstərilmişdir. Ə İmamın mübarək adı Əli, nəqi isə onun ləqəbidir. Atası Məhəmməd təgəyəllə salam, anası isə Süsən adlı bir kəniz olmuşdur. Ə Mənbələrdə qeyd olunduğuna görə, bu kəniz Mərakeş əhlindən olub, bədəni son dərəcə ağ olduğu üçün Dürrə, özü kök, əzaları ətlə olduğundan Səmanə ad ilə də mənbələrdə qeyd olunur. Üçüncüsü, yəni İmam Naqilə əleyhissəlamın üçüncüsü Əbülhəsənidir. Yəni 3-cü Əbülhəsən. İmam Naqilə salam hicrətin 220-ci ili, miladi 835-ci ildə atası İmam Məhəmməd Təqi əleyhissəlamın şəhadətindən sonra 7 yaşında imamət məqamına yetişmişdir. İmam Naqilənin imamət müddəti 33 il, ümumilikdə isə 40 il ömür sürmüşdür. İmam Neqeylə salam Hicrətin 213-cü ili, Zili Hicca ayının 15-ində miladi tarixi ilə 828-ci il Ambarsı xəlifəsi Məmunun xilafəti dövründə peyğəmbər şəhəri olan Mədinənin Səriya adlı məntəqəsində anadan olmuşdur. İmam Naqi əleyhissalam İmamət dövründə 7 Abbasi xəlifəsinin müasiri olmuş və bu xəlifələr tərəfindən İmama böyük zülümlər və ədalətsizliklər edilmişdir. Xüsusilə xəlifə Mütavekkil İmam Naqinin ən qatı düşməni olmuşdur. Mütavekkilə bəni Haşima qarşı qarışıq çox kobud rəftar edirdi. Onun vəzili Ubedullah bin Yahya bin Xaqan ə, ondan geri qalmayaraq Əhləbeytə qarşı 72 idi. Mütəvəkkil Əhləbeytə qarşı zülm və haqsızlıqda bütün anbası xələfələrini ötüb keçmişdir. O, İmam Əli və onun övladlarına qarşı misli görünməmiş düşmənçilik edirdi. Əgər bir nəfərin İmam Əliyə rəğbət bəslədiyini xəbər tutsaydı, dərhal həmin adamın malını dövlətə müsadirə etməklə bərabər həmin adamı da işkənçələrə məruz qoyaraq şahadətə çatdırırdı. Elə buna görə də İmam Naqi ilə salam Mütəvəkkilin dövründə öz fəaliyyətini gizli şəkildə həyata keçirirdi. İmam Naqinin imam olduğu müddət ərzində e, müasiri olmuş Əbbasi xaləfələri məs bunlardan ibarət olmuşdur. Onların birincisi təbii ki, e, İmam Taqi ilə İslamı şahadətə çatdırmış Xalifa Müctəsimdir. Xalifa Müctəsim 833-842-ci illərdə xilafətdə olmuşdur. Əbu İshaq Məhəmməd Müctəsim ibn Harun 795-ci ildə Bağdaddan adanmışdır. Anası türkzadələrindən olan Marida adlı bir xanımdır. Müctəsimin türk əsilli qadından doğulduğunu qeyd edənlər onun xilafəti dövründə türklərin təsiri altına düşməsini sübut kimi göstərirlər. Hətta bəzilərinə görə Möhtəsimin xəlifə seçilməsində də türklərin nüfuzu, e, yəni xidməti əvəzsiz olmuşdur. Böyük qardaşı Məmundan fərqli olaraq Möhtəsim Elm və biliyə yox, e, fiziki hazırlıq tələb edən oyunlara və hərbi təlimlərə üstünlük verərdi. Elmdən uzaq alda böyüyən, hətta yazıb oxumağı belə bacarmayan xəlifə Mötesim, bunların əvəzində e, fiziki cəhətdən güclü, e, hərbsənətini yaxşı bilən, ağır döyüşlərdən və uzun müharibələrdən, mühasirələrdən çəkinməyən bir şəxs olmuşdur. Harunun vəfatından sonra Əmimə Məmun arasında gedən xilafət uğrunda mübarizəyə qarışmayan Məmtəsim eyni zamanda onlardan heç birinin əlaltısı olmamış, onların heç birini müdafiə etməmişdir. Xəlifə Məmunun xilafəti dövründə 816-cı ildə Bağdadda çevrilik edərək özünü xəlifə elan etmiş İbrahim ibn Mehdiyə qarşı mübarizə aparan Məmtəsim eyni zamanda onun əlaltısına da çevrilməmişdir. Məmunun Bağdadda ömür keçirməsindən sonra fiziki cəhətdən daha güclü olan Mövtəsim xəlifənin ən yaxın sərkəndələrindən biri olmuş və xəlifə ilə bir çox döyüşlərdə, o cümlədən xəlifə Məmunun dövründə e, Bizansla qarşı baş verən yürüşlərdə yaxından iştirak edərək və bu döyüşlərdə uğur əldə etmiş və özünü bir sərkərdə kimi xəlifə Məmunun yanında doğrultaraq məqam sahibi olmuşdur. Hətta Xalifə Məmun dövründə qeyd etdiyimiz kimi Misirdə baş verən isyan Məs Xəlifə Möhtəsimin tərəfindən 829-cu ildə yatırılmış və isyan başçıları, yəni qyan başçıları cəzalandırılmışdı. Xəlifə Mürtəsimin ən böyük xətalarından biri, e, təbii ki, Mütezilə məzhəbində olması ilə əlaqədar idi. Bu məzhəbi Əhlüsünnə alimlərinə də zorla qəbul etdirməyə çalışan Xəlifə Mürtəsim, hətta e, o dövrün məşhur Əhlüsünnə alimlərini e, əzəm və işcənçələrə təzyiq edirdi. Xəlifə Mürtəsim e, qardaşı Məmun kimi Quranın hadis olmasına inanır və bu əqidəni qəbul etməyənlərə əzab verirdim. Əzəbə e, məruz qalanlardan biri də məş məşhur əhlüs sünnə alimi, tanınmış İslam alimlərindən olan Əhməd ibn Həmbəl olmuşdur. O da Quranın hadis yox, əzəli olduğunu qəbul etdiyi üçün məhz xəlifə Möhtəsimin göstərişi ilə şanlaqlanmışdır. 833-cü ildə xəlifə Məmunun vəfatından sonra onun vəsiyyətinə əsasən qardaşı Möhtəsim xəlifə təyin edilmişdir, lakin onun xəlifəliyi ilə razılaşmayan ə, əyanların ə, və ə, ordu başçılarının bir qismi xəlifə Məmunun oğlu Abbas ibn Me'munu xəlifə kimi görmək istəyirdi. Lakin bunu Qamazdan müşahidə edən və görən Möntəsim dərhal Abbas ibn Me'munu yanına çağıraraq ondan bəyət almış və bunun müqabilində həmin bu hərəkət genişlənmədən sakitliklə həyata keçirilmişdir. Çünki o, kim, həmin şəxslərin xəlifə kimi görmək istədikləri Abbas ibn Me'mun xəlifə Möntəsimin yanında olduğu üçün və ona bəyət etdiyi üçün həmin şəxslər də yan fikrindən daşılmışlar. 842-ci ildə xəlifə Mötəssimin vəfatından sonra onun oğlu Vasiq xəlifə olmuşdur və təbii ki, İmam Əli əl-Əslamın da müəssiri olmuş ikinci Abbasi xəlifəsi Vasiq biləhdər. Əbu Cəfər Vasiq ibn Mühtəsim 811-ci ildə xəlifə Əminin xilafəti dövründə Bağdadda anadan olmuşdur. Anası Bizans əsilli Qəratis adlı cariye olmuşdur. Atası Mühtəsimin vəfatından sonra onun vəsiyyətinə əsasən 842-ci ildə Abbasi xəlifəsi olaraq taxta çıxmışdır. Onun dövrü demək olar ki, heç bir müstəsna əhəmiyyətə malik deildir onun dövründə elə də belə dəyişik qalmaqanlar yaşanmamışdır. Bizansla müharibələri və bir neçə isyanə çıxmaq şərti ilə onun dövrü sakitliklə keçmişdir. Əhlibeytə qarşı mülayim rəftərdə olan Vəsiqin dövründə bəni Haşim şeyd şeydlərindən kimsə şəhid edilməmişdir. Xalifə Möhtəsimin dövründə olduğu kimi, Vasiq də Türkləri öz, e, belə deyək, Vasiq də Türklər öz e, nüfuzları altına, altında saxlayırdılar. Yəni e, Xəlifə Möhtəsim kimi Vasiq Billah da bir növ Türklərin əlində e, fiqur idi. Yəni onu istədikləri kimi e, idarə edirdilər. Yalnız belə deyək, Xəlifə Vasiqin xəlifə olaraq adı var idi. Türk əsilli əşnas xilafət mərkəzindən qərbdə olan bütün torpaqların valisi, digə Türk şəhərindəki itaq isə Sin vilayəti və Dəncələ sahillərinin valisi təyin edildi. Vəziqi idarə edən qüvvələrin başında vəzir Məhəmməd ibn Əbdülməlik Əzzəzəyad və baş qazi Əhməd ibn Əbu Duat İyadi dayanırdı. 843-cü ildə öz hesabdanlarını təftiş edən vasiq iri məbləğdə oğurluq halları nüza çıxardı. Xəlifənin əmrinə əsasən, qoşluqla pulu ödəməyənlərdən ə, həmin o oğurladıkları mal-mülk cəza yolu ilə gəlilmişdir. 844-cü ildə məşhur Türk əsilli Əşnas ondan 9 il sonra isə Xorasan valisi Abdullah bin Tahir vəfat etdi. Xilafət ordusunun Baş komandan olan Əşnas eyni zamanda Əlcəzirə, Şam, Misir və Məğribin valisi təyin edildi. Onun ölümündən sonra bütün vəzifələri digər türk əsilli sərkərdə İtaxa tapşırıldı. Xorasan valisi isə Tahir ibn Abdullah-a tapşırılmışdır. E, Tarix mənbələrinə əsasən Əbu Cafer Vasigin xilafəti dövründə Ambası torpaqlarında bir dilənçi belə qeyd, qeyd olunmamışdır. Məmun və, və Möhtəsimin dövründə olduğu kimi xəlifə Muaviq də Quranın hadis olduğuna inanır və bu əqidəyə qarşı çıxanları təqib edirdi. Quran barəsində qalma-qaldan və xəlifənin təziqindən cana doymuş insanlar Əhməd ibnə Nəsir Xuzayinin ətrafında toplanaraq ə, xilafətə qarşı isyan, isyan qaldırdılar. Əhməd ibnəsinin göstərişinə əsasən qiyam 846-cı ildə baş verməli idi. Qiyamın başladığını bildirmək üçün təbəl çalınmalı idi, lakin əkiyamçılardan e, biri içkil olduğu üçün e, belə deyək ağlını itirmiş və nəticədə həmin təbili, yəni qiyamətin başlanmasına əlamət olan təbili bir gün qamaç almışdır. Məs bu e, hərəkətdən doyuğ uduşan xəlifə və onun nümayəndələri dərhal əkiyamçıların e, üzərinə hücum etmiş, onları e, belə deyək, ələ keçirmiş. Hətta Əhməd bin Nəsib Xuzayi öz yaxınları ilə birlikdə həbs olunmuşdur. Samireyə gətirilən Əhməd ibnə Nəsir, Xuzayəi və tərəfdarları Xəlifə Vasikin huzurunda edam edilmişlər. Xəlifə Quran barədə mübahisələrə elə ali dolmuşdu ki, bu yolda ən qatdar adamlardan belə, a, belə, belə deyə, ən qatdar addımlardan belə çəkinmirdi. 845-ci ildə e, Bizansla müsəlmanlar arasında Tarsus şəhər yaxınlığında əsl mübadiləsi baş tutmuşdur. Hətta həmin o, belə deyək, mənbələrdə qeyd olunduğuna görə, həmin vaxt e, Bizans əlində 4400 müsəmmal əsir var idi. Bu əsl mübadiləsində də Xəlifə Mötəssim Quranın hadis məsələsini ortaya atmışdı. Kimlər ki Quranın hadis olduğunu qəbul edirdi, həmin şəxslər e, əsirlikdən azad edilirdi, amma Quranın hadis olduğunu yox əzəli olduğunu qəbul edən şəxslər isə yenidən Bizansa əsir kimi geri qaytarılırdı. Və ə, nəhayət 842-ci ildə xəlifə Vasiq Billah vəfat edir və onun ə, vəfatından sonra xəlifə olaraq Əl-Mütəvəkkil Amması xəlifəsi təyin edilir. Əl-Mütəvəkkil 847-ci ildən, ə, daha doğrusu 842-ci ildən 800 üzr istəyirəm. Xəlifə Mütəvəkkil 847-ci ildən 861-ci ilə qədər xəlifəlikdə olmuşdur. Çünki belə deyə Xəlifə Vəsiq billah 800 47-ci ildə vəfat etmişdir. Onun vəfatından sonra Mərz Xəlifə olaraq Mütəvəkkil xəlifə seçilmişdir və 14 il Ambasix xəlifəsi olmuşdur. Əbülfəzil Cəfər Mütəvəkkil 822-ci ildə Ambasix xəlifəsi Mə'munun xilafəti dövründə Bağdaddan adanmışdır. Atası Mütəsəm, anası isə Xarəzmdən olan Şuca adlı bir qadın olmuşdur. Vasigin vəfatından sonra vəzir Məhəmməd ibn Əbdülməlik Səyyad, baş qazı Əhməd ibn Əbu Duad İyadi, baş komandan İtah və məşhur türk şəkərdəsi Vəsif bir yerdə toplaşaraq yeni xəlifənin kimliyi ilə bağlı məşvərət keçirdilər. Vəzir Zəyyad ibn Əbdülməlik e E, belə qərarə gəldi ki, Vasiqin Əzəmləoğlu Məhəmmədin xəlifə seçilməsi e, seçilsin və təbii ki, bunun xəlifə seçilməsində bəzi e, zəyyətin özünün mənfəəti istəyi var idi, lakin digərləri onun xəlifəliyi ilə razılaşmayıb Vasiqin qardaşı 26 yaşlı Əbülfəzil Cəfər ibn Mütəssimi xəlifə təyin etdilər. Xəlifə təyin edilən əbulzə əbülfəzan cəfər özünə el-mütəvəkkil Əl əl-əllah, yəni Allaha təvəkkül edən ləqəbini götürdü. E, mütəvəkkil e, məşverət yolu ilə e, xəlifə seçilən ilk Abbasi xəlifəsi kimi tarixə düşmüşdür ə e, bu vaxtı, yəni xəlifə Mütəvəkkilin xəlifə seçildiyi vaxt, Abbasilərin əzdanı Əbulabbas Səffah yəni də olsa Abbas ibn Əbdülmüftəlin vəfatından 200 il, ilk Abbası xəlifəsi Əbulabbas Səffahın xəlifə seçilməsindən isə başqa sözlə desək, Abbasilərin hakimiyyətə gəlməsindən 100 il keçirdi. Yeni xəlifə atası Müctəsimin və qardaşı Vasiqin Quran barədə olan fikirlərini, əqidələrini bəyənmədiyi üçün, müctəziə əqidəsinə malik olanları sıxışdırır. O, həmin şəxsləri özündən və vəzifədən uzaqlaşdırır və bunun müqabilində onları bəzifədə əhlüsünnə məzhəbindən məhəlik olan insanlarla əvəz edirdi. Ə sarayda da kadr dəyişikliyi dəyişikliyi edən xəlifə mütəvəkkil ilk öncə vəzir Məhəmməd ibn Əbdülməlik Səyyatı 847-ci ildə vəzifəsindən uzalaşdırılaraq həbs edir. O 1 ay həbsdə qaldıqdan sonra vəfat edir. Vəzifəsindən uzalaşdırılmış şəxslərdən biri də Əhməd ibn Əbu Duad İyadi olmuşdur. Məmunun dövründə vəzifəsindən uzalaşdırılan Yəhya ibn Əqsəmin yerinə baş qazı təyin edilmişdir Rəhmədin Əbu Duad yardı məmundan sonra xəlifə olan mütəssim qardaşının vəsiyyətinə əsasən İbiyin Əbu Duad iadıya o xəmmamışdır. Onu vəsifəsində saxlamışdır. Möhtəsimin üzərində böyük nüfuza malik olan Əhməd ibn Əbu Duad İyadi ə, istədiyi şəxsi ə, xəlifənin nəzərində, fikrində uzaldır, onu məqam sahib edir. İstədiyi şəxsi isə xəlifənin nəzərindən, gözündən salaraq xəlifənin əli ilə həmin şəxsi edam ettirirdi. Məsələn, Əhməd ibn Əbu Duad İyadinin təhriki ilə ə Hilası ilə şəhid edilən, ə məs evliyalardan imamlardan biri də məs 9-cu imam Məhəmməd təqəylə salam olmuşdur. Məs Əhməd ibn Əbu Duadın təhriki vasitəsi ilə xəlifə Mötesim imam təqəylə salamı şəhid etmişdir. Peyğəmbər nəslinə etdiyi bu xəyanətin xəyanətin nəticəsində İbn ə Əhməd Əbu Duad ibn Əhməd İyadinin belə deyək 842-48-ci ildə xəstəliyə tutulur və onun bir tərəfi ifliz olur və onun sağ tərəfi tamamilə demola kimi hərəkətsiz qalır. Buna görə vəzifəsindən istifa edən ibn Əbu Duad ə, yerinə ə, oğlu Əbu Vəlidi ə, təyin edir. Bir müddət sonra oğurluğa ittiham olunan Əbu'l-Vəlid Məhəmməd vəzifəsindən kənalaşdırılaraq həbs edilir. İbn Əbu Duadın və oğullarının bütün malları, mülkləri müsadirə olunur. Onları 852-ci ildə Samirədən Bağdadda apararaq həbs edirlər. 2 il sonra əvvəlcə Əbu'l-Vəlid Məhəmməd, ondan 20 gün sonra isə Əhməd İbn Əbu Duad yadə vəfat edir. Fənahiyyət 861-ci ildə xəlifə Mütavekkil öz oğlu Müntəsir tərəfindən suiqəs nəticəsində öldürülür və İmam Təqi əleyhissəlamın müasiri olmuş 4-cü xəlifə olaraq Əl-Müntəsir xilafəti əldə edir və bunun xilafət müddəti çox qısa olub 6 ay hakimiyyətdə olmuşdur. Əbu Cəfər Məhəmməd Müntəsir ibn Cəfə 837-ci ildə Xəlifə Mürtəsimin xilafəti dövründə Samirədə anadan olmuşdur. Anası həmeşili bir kəniz olan Müntəsir, Xəlifə seçilərsə seçilərkən 25 yaşında olmuşdur. Atası mütevəkkilin qətlindən dərhan sonra Müntəsir ilk olaraq qardaşları Möhtəzlə müəyyədi və məşhur şəhirdə vəsfi çağıraraq onlardan bəyət alınmışdır. Daha sonra digər saray əyanları da bəyət etmişlər həmin xəlifə Müntəsirə ə lakin onların lakin onun xilafətini qəbul etmən Bədullah bin Yəhya 10 min nəfərlik dəstəyə ilə çeviriş etmək istəyir. Tez bir zamanda bu fikrindən daşınır çünki məhz Əbədullah ibn Yəhyanın xəlifə kimi görmək istədiyi Möqtəz xəlifə Möntəsirin əlində idi və ona bəyət etmişdi. Bu baxımdan həmin bu Əbu Abdullah ibn Yahya şan etmə fikrindən daşınır, lakin onun bu əməlini başlamayan xəlifə Müntəsir onun yerinə Əhməd ibn Xəsibi özünə vəzir təyin edir. Atası mütəfəkkildən fərqli olaraq həqiqətən artıq mərhəmətli və insaflı olan Müntəsir Əhləbeytlə mülayim rəftar edirdi. Onun hakimiyyəti dövründə Əhləbeyt imamlarına və Bəne Həşim şeydlərinə zülm olunmadı, əksinə həbsdə olan Əhləbeyt tərəfdarları sərbəst buraxıldı. Müntəsirin valilərə təhsil, müntəsir e, valilərə təhsilmişdi ki, ələbilərlə mərhəmən e, davranaraq onlara ehsan etsinlər. Onun xilafət illərində fədak torpağı yenidən Əhləbeyt məndələrinə qaytarılmış və Həzrət Hüseynin e, məzarı e, üzərində ziyarət üzərində qoyulmuş qadağa da aradan qaldırılmışdır. Eyni zamanda müntəsir xəlifə iqamətqahannı da ə, atası Mütəvəkkilin inşa etdirdiyi Cəfəriyə şəhərindən e, Səmirəyə qaytarmışdır. Qısa müddət sonra əhalinin də Cəfəriyədən köçürülməsi ilə əlaqədar olaraq tənzidlə uğrayan bu şəhər tez bir zamanda demək olar ki, xarabalığa çevrilmişdir. Altay hakimətdə olan xəlifə Müntəsir 862-ci ildə vəfat etmişdir. Əhməd ibnî Mühtəsim tərəfindən cənazə namazı qılınan xəlifə Samirə şəhərində dəfn edilmişdir və tarixi mənbələrdə qeyd olunduğuna görə xəlifə Müntəsir məzarının yeri dəqiq bilinən ilk Abbasi xəlifəsidir. Məhz 862-ci ildə ə, Xəlifə Müntəsirin vəfatından sonra hakimiyyətə ə, xəlifə olaraq müstəin gəlmişdir. Müstəin 862-866-cı illərdə xəlifə olmuşdur. Əbu Abbas Əhməd ibnə Məhəmməd ibnə Mətəsim 834-cü ildə ə, xəlifə Mühtəsimin xilafəti dövründə Samirədanadan olmuşdur. Xəlifə Müntəsirin ölümündən sonra məşhur sərkərdələrdən olan Buğəlşəbir, Buğəəssəğir və Otamış bir araya gələrək yeni seçiləcək xəlifənin kimliyi ilə bağlı məşvərət etdilər. Türklər, məğariblilər və şürəf şürəfçənələr təbii ki, elə bir şəxsi xəlifə seçmək istəyirdilər ki, hakimiyyətə gəldikdən sonra onlara zərərli toxunmasın. Bir günlük müzakirədən sonra həmin şəxslər 862-ci ildə Müntəsirin əmisi 28 yaşlı Əhməd ibnə Məhəmməd ibnə Mütəssimi xəlifə elan edərək ona bəyət etdilər. Xəlifəliyi qəbul edən Əhməd ibnə Məhəmməd özünə Əl-Müstəin laqəbini götürdü. Müstəinin xilafəti ilə razılaşmayan narazi qüvvələr, o cümlədən Mütezilə tərəfdarları Samirənin mərkəz meydanında toplanaraq qiyam etdilər. Möhtəzin tərəfdarları əsasən fars mənşəli muzl əskərlərdən ibarət idi. Bunlara şakirilər, yəni nökər sözündən olan çakər e səkädələr də yerdilər. Hakimiyyəti müdafiə edərək qiyamçılara qarşı mübarizə aparan dəstəyi isə türkələr və məğaribelər, e, yəni Misir mənşəli əskərlər başçılıq edirdi. 3 günlük mübarizədən sonra xəlifənin tərəfdarları qalib gəlmiş və xəlifəyə bəyyə tamamlanmışdır. Bu hadisə e, xalqın türkələrə qarşı ilk mütəşəkkil çıxışı olmuşdur. 866-cı ildə Halife Müştaqinin vəfatından sonra İmam Naqi əl-Islamın müasiri olmuş 10-cu xəlifə Əl-Mühtəz hakimiyyətə gəlmişdir və Əl-Mühtəz 866-869-cu illərdə hakimiyyətdə olmuşdur. Əbu Abdullah Məhəmməd ibn Cəfər, e, yəni Xəlifə Mühtəz 842-ci ildə Xəlifə Muasiq bin Lahanın xilafəti dövründə Mütəvəkkilin Qəbihə adlı cariyə ilə izdivacından sonra Samirədə anadan olmuşdur. 866-cı ildə xilafətin öz, başınarlı öz başınarlığına dözməyən Əhləbeyt nümayəndəsi e, İmam Səccadə nəslindən olan Hüseyn ibn Əhməd Şövçəbi xilafətə qarşı Qiyam edərək Qazvin və Zəncan şəhərlərini ələ keçirdi. Daha sonra Deyləm hakimi ilə birləşən Hüseyn ibnə Əhməd Köçkəbi Rey şəhərini də ələ keçirdi. Bundan xəbər tutan Xəlifə Möhtəz Köçkəbinin üzərinə məşhur səhcərdə Musa ibnü Buğa Əl-Kəbirini göndərdi. 867-ci ildə Qazvin yaxınlığında baş verən döyüşdə məğlub olan Hüseyn ibnə Əhməd Köçkəbi Deyləmə qaçır. Mümtaz Əhləbeytə düşmən olan Mövtəz, Mövtəzin xilafəti dövründə İmam Nəqi başda olmaqla bir neçə Seyid xilafətin paytaxtı Samirəyə gətirilmiş, bu şəhərdə ya şahadətə çatdırılmış ya da həbsə edilmişdir. İmam Nəqinin artmaqda olan nüfuzundan narahat olan Xəlifə Mövtəz İmamə Əleyhissalamı Bagdaddan Samirəyə gətirərək nəzarət altında saxlamış, lakin bununla da sakitləşməyən xəlifə Müəttsəm 868-ci ildə İmamı səhər verərək onu şəhid etmişdir. İmamın müqəddəs məzarı Samirədə yaşadığı evindədir. Xəlifə Müəttsəmin xilafəti dövründə müxtəlif şəhərlərdən Samirəyə sürgün olunaraq zindana salınmış və həbsxananın ağır şərtlərinə, ağır şəraitinə dözməyərək dünyasını dəyişmiş. Onlarla Nəcib Seydin adı Əbu Fəraz İsfəxaninin Maqatilut-Talibiyin və Şeyx Abbasquminin Tetimmetul-Muntaha-sında geniş şəkildə qeyd olunmuşdur. İmam Nəqi əleyhissəlamın dövrü ə, və onun dövründə baş verən siyasi, ictimai vəziyyət digər imamlardan fərqli idi. İmam Nəqinin yaşadığı dövr digər dövrlərdən fərqli olaraq bir sıra xüsusiyyətlərə malik olmuşdur. Həmin xüsusiyyətlərdən bir neçəsini məs bu şəkildə qeyd etmək olar. Birincisi ə, xilafətin əzəmət və heybətini itməsi idi. İstər Əməvilərin hakimiyyəti dövründə, istərsə də Abbasilər dövründə xilafətin özünə məxsus əzəməti olmuşdur. Ancaq İmam Nəqinin dövründə e, xilafətdə türklərin və qulların nüfuz tapmasının nəticəsi olaraq xilafət öz əzəmətini itirmiş. Bu qüvvələr qövvə, onun istədikləri kimi idarə edirdilər. Xəlifə yalnız simvolik bir məna daşıyırdı. Ancaq buna baxmayaraq, e, belə deyək, e, nə vaxt e, müxtəlif, e, müxaliflər, e, müxaliflər, düşmənlər tərəfindən hər hansı bir təhlükə hiss olunurdusa, dərhal xəlifə, xəlifə və xəlifə bu ətrafında olan digər nümayəndələr əl birlik olaraq, birləşərək həmin o düşmən dəstəyinə qarşı mübarizə aparmağa çalışır və onu məğlub edirdilər. İkincisi saraydakıların əyləncə ilə gün keçirmələri. Ambası xəlifələri hakimiyyətdə yaranmış boşluqdan istifadə edib kif, əyləncə, eş işrətlə məşğul olaraq gecə məclisləri təşkil edirdilər. Hökumət başdan başa fəsadlə dolmuşdur. Tarixi mənbələrdə onların, belə deyək, yəni xəlifələrin bu əyləncələri öz əksini geniş şəkildə tapmışdır. Üçüncüsü, zülm, haqsızlıq və özbaşınalığın yayılması idi. Zülm və haqsızlığın yayılması, həmçinin Beytülmalı qalət edib əyləncə və əy yaşlığına sərf etmək cəmaatı cana yığmışdı. 4-cü ələvi, ələvi qiyamlarının artması idi. Ambasix xəlifələri hakimiyyətlərinin bu mərhələsində çalışırdılar ki, cəmiyyət arasında ələmlərə qarşı nifrət yaratmaqla onları tarmar essində. Ələvilərin hər hansı bir qiyamının kiçik fəaliyyəti müşahidə edilən kimi dərhal amansızcasına onun qarşısını almağa cəh göstərilirdi. Bunun da ə, səbəbi oydu ki, ə, hökumət cəmiyyətdə yaratdığı qorxuya baxmayaraq özünü qeyri sabit qeyri qanunu bilib bu kimi qiyamlardan çox qorxurdu. Ələbilidir bu, bu müddət ərzində fəaliyyəti elə olmuşdur ki, onlar kiminsə adını çəkmədən cəmaatı Həznətə Məhəmmədin nəsilindən seçilmiş bir nəfərin ətrafında toplaşmağa dəvət edirdilər. Çünki qiyam başçıları götürürdülər ki, E, hərbi düşərgə İsaylan Samirə şəhərində məsum imamlar təqib olunur. E, belə olduğu halda onlar müəyyən bir şəxsi e, rəhbər təyin etməklə onun həyatını təhlükəyə ilə üzləşdilər və hətta ölümünə səbəb ola bilərdilər. Bu qiyamlar cəmiyyətdə yaranmış zorakçılıq və özbaşınalıqların nəticəsi olub, birbaşa onlarla əlaqədar olmuşdur. Məsələn, digər Abbası xəlifələrlə müqayisədə peyğəmbər ailəsinə nisbətən əlaqəsi olan və hakimiyyəti dövründə ələvilər üçün heç bir təhlükə doğurmayan Xəlifə Müntəsirin dövründə bir dənə də olsun, e, qıyam baş verməmişdir. Tarixslər təkcə 834-cü ildən 885-ci illər arasında baş verən 18 qiyamın adını qeyd etmişlər. Bu qiyamların əksəriyyəti məğlubiyyətə silinmiş və Abbasi hökuməti tərəfindən belə deyək, yatırılmışdır. İmam Sadiqin zamanında baş verən Zeyd ibn Əli və Məhəmməd Nəfsüzəkiyənin qiyamlarının məğlubiyyətinin səbəblərini qeyd etdiyimiz kimi, bu qiyamların məğlubiyyətə uğramasının səbəbi də bir tərəfdən qıyam başçılarının, digər tərəfdən isə tərəfdarlarının zəif olması ilə əlaqələndirmək lazımdır. Qıyam başçılarının hazırladıqları proqramlar kamil olmadığı üçün işlərində çatışmazlıqlar olur və ən əsası isə onların qiyamı tam şəkildə e, belə deyək e, islamı bir qiyam olmurdu. Buna görə də qiyamlatçılar vaxt məsumiyyəmlərin etirazı ilə qarşılanırdı. Düzdür, bu qiyam tərəfdarları arasında e, paşməramlı və əsil e, şiyələr də var idi. Onlar İslamın ali məqsədləri uğrunda ölmə getməyə ə e, hasil idilər. Ancaq bu cür insanların sayı çox az idi və mübarizə aparanlar əsasən müəyyən bir islami məqsədi olmayan şəxslərdən ibarət idilər. Onlar e, məruz qaldıqları zülm və xassızlıqlar nəticəsində narahat olub mövqelərini dəyişmək fikrinə düşür. E, lakin məğlubiyyət zamanı e, yaxud ölüm təhlükəsində olduqlarını hiss etdikdə öz rəhbərlərini tənha qoyub ondan uzaqlaşırdılar. Əgər bu qiyamların əsərləyəti məsum imamların etirazı ilə üzləşirdisə, onun səbəbi ya bu qiyamların əsl islami qiyam olmaması, qiyamçıların yaxud qıyam başçılarının bəzi qeyri-islami hərəkətləri olmuş, ya da onların fəaliyyətinin məğlub olacağını qabazdan görməkdir olmuşdur. Buna görə də əgər İmam onların qiyamına razılıq versəydi, qiyamın məğlub olacağı təqdirdə Şiə və İmamət məsələsinin əsası, həmçinin Cəfəri məzhəbinin əsas güvvləri təhlükə ilə qarşı-qarşıya qala bilərdilər. İmam Naqinin imaməti dövründəki anbası xələfləri arasında hamıdan çox mütəvəkkil o həzrətlə eyni zaman olmuşdur. Buna görə də ə, İmam Naqinin onun yəni İmam Naqinin müqabilindəki mövqeyini araşdırmaq, ə, yəni xəlifə mütəvəkkilin İmam Naqiyə olan mövqeyini araşdırmaq daha münasibdir. Mütəvəkkil ə, bəni Haşimə qarşı çox çubud və düşmənçəsinə rəftar edirdi. O bəni Haşimə ə, qarşı tayma Bedjuman olmuş və onları həmişə ittiham etmişdir. Onun vəziri Əbdullah bin Yahyibn Xaqan da həmişə onun yanında bəni Haşima qarşı töhmətlə qoşularaq onu bu təfəə qarşı pis rəftər etməyə e, vadar edirdi. Mütəvəkkil Ərəblərə qarşı zülm və insafsızlıqda sanki bütün Abbasi xəlifələrini geridə qoymuşdur. Əmədəvəkkilin İmam Əli və onun övladlarına qarşı misli görünməmiş bir düşmənçilik var idi. Əgər İmam əgər bir nəfərin İmam Əliyə rəğmət bəslədiyindən xəbər tutsaydı, bütün məmlük dövlətini müsadir edib özünü də öldürəcəkdi. Elə buna görə də İmam Əqi Mütəvəkkilin hakimiyyət dövründə öz fəaliyyətini gizli şəkildə aparır. Şeyh Ələ münasibətdə son dərəcə ehtiyatla hərəkət edirdi. Bunu tərcislərin aşağıdakı qeyd etdikləri hədisdə və yaxud hadisədə bir daha təsdiq edir. Məhəmməd ibn Şərəf deyir: Mədinədə İmamı əqilə birlikdə yol gedirdim. İmam buyurdu: "Sən Şərəfin oğlusan?" Dedim ki: "Bəli." İstədim mühazirədən bir sual soruşum. İmam nəqilə əleyhissəlâm dərhal mənə buyurdu ki, biz indi cəmaatın çox gəlgə, çox getgəl etdiyi bir yerdəyik. Bura sual yeri deyil. Yoxsa belə deyək, təziqə məruz qalarsan. Bu hadisədən hakim qüvvələrin ə, belə deyək, cəmiyyəti nə qədər çətinlikdə saxlaması və eləcə də İmam nəqilinin məcburi şəkildə gizli fəaliyyətini açıq-aça -açıq görmək mümkündür. İmam nəqilə əleyhissəlâm uzaq şəhər bəkəndlərə və kəndlərdən yaşayan tərəfdarları ilə də eyni eyni ilə bu cür hərəkət edirdi. Onların göndərdiyi şəhri vergiləri, hədiyyə və nəzərləri gizlincə qəbul edirdi. Tarixi kitablarda qeyd olunmuş bu cür hadisələrdən birində belə qeyd olunur: "Məhəmməd ibn Davud Qummi və Məhəmməd Təlhə deyir" kum və onun yaxınlığ yaxınlıqlarından yığılmış xumus, hədiyyə və nəzərləri İmam Nəqilin huzuruna apardıq. Yoldu həzrətin göndərdiyi qasil yetişib bizə xəbər verdi ki, geri qayıdın. O bildirdi ki, indi bunları İmama təqdim etmək üçün münasib vaxt deyil. Biz geri qayıdıb bütün öyükümüzü də özümüzlə axıqladıq. Bir müddət keçdikdən sonra o hözrətin əmri ilə ona çatdırmaq istədiyimiz şeyləri onun öz göndərdiyi dəvələrlə yükləyib sərbansız hüzuruna göndərdik. Bundan bir qədər keçdikdən sonra özümüz imamın üzürünə getdikdə Bizə buyurdu ki, göndərişlərinizə baxa bilərsiniz. Biz onlara baxdıqda gördük ki, göndəkik, göndərdiyimiz ə, şeylər olduğu kimi qalmaqdadır. Bu hadisənin İmam Rəğinin Mədinədə yoxsa Səmərədə olduğu müddətdə baş verməsi məlum olmasa da, ancaq bu Əhləbeyt tərəfdarlarının İmamla gizli və dövlət məmurlarından xəbərsiz əlaqələrindən bir nümunədir. <coughs> İmamların Əmbəsə xəlifələri dövründə üzləşdiyi böhranlı vəziyyət onları tərəfdarları ilə əlaqə saxlamaq üçün başqa bir vasitə axtarmağa məcbur edirdi. Bu da İmamların tərəfdarları ilə əlaqə vasitəsi təşkil edib müxtəlif şəhər və kəndlərdə vəkillər və nümayəndələr təyin etməsindən ibarət olmuşdur. Bu hərəkətin əsas məqsəd vəkillər vasitəsilə müxtəlif yerlərdən xumus, zəkat, nəzir, hədiyyə və əqidəvi e, belə deyək e, hədiyyə və bu kimi şeylərin yığılaraq imama çatdırılması həmçinin cəfərlərin fəki və əqidəvi suallarına ə İmam tərəfindən cavab verilməsi və vəkillərin bu çətinlikləri siyasi nöqteyi nəzərdən hazırki vəziyyətə uyğunlaşdırması olmuşdur. İmamların vəzifə fəaliyyətində bu hərəkətin böyük rol olmuşdur. Samilə şəhərində ziddi nəzarət altına alınmış İmam Neqeylə salam atası İmam Təqinin izrə etdiyi vəkil və nümayəndə təyin etmə işini davam etdirərək müxtəlif şəhər və kəndlərə vəkil və nümayəndələr təyin edirdi doğru yola yönəlmiş bu vəkillər yuxarıda qeyd olunmuş məqsədləri e, tam şəkildə icra edirdilər. İmam Əli Əl-Əsram ilə Cəfərlər arasında belə vasitə əlaqənin olmaması vəkillərin məzhəbi və siyasi rolunu gücləndirdi. Belə ki, onların işləri səliqə-saxmana salmaqda ə, məsuliyyətləri daha da artdı. Vəkillər get-gedəcə fəəllərin işini idarə etməkdə dəyərli təcrübələr əldə edirdilər. Bir çox tarixi fəxri sübut edir ki, vəkillər müxtəlif məntəqələrə əsasən, aşağıdakı 4 məntəqələrə əsasən cəfərləri 4 qrupa bölmüşlər. Yəni tarixi mənbələrdə hə o həmin məntəqələrə göndərilən şəxslər, vəkillər 4 qrupa bölünmüşdü. Birincisi Bağdad, Mədain və Kufə məntəqəsi, ikincisi Bəsrə və Əhfaz məntəqəsi, üçüncüsi Qum və Əhmədan məntəqəsi, dördüncüsü Hicaz, Yəmen və Misir məntəqəsi. Çünki bu ərazilərdə Əhl-i Beytumandələri, Cəfərilər daha çox, daha çox idilər. Bu baxımdan onların İmamla əlaqəsi e, uzaq idi. İmamla istədikləri şəkildə rahat əlaqə qura bilmirdilər. Bu baxımdan İmaməqəleyhəssalam onları təhlükəyə atmamaq üçün həmin məntəqələrə öz nümayəndələrini e, göndərirdi və həmin e, tərəfdarlarının da yazılı şəkildə bildirirdi ki, e, məsələn, falan şəxsi Sizə yalnıza göndərmişəm, o mənim xüsusi nümayəndəmdir. Nə istəsəniz, onun vasitəsi ilə mənə çatdırın və mən də sizin suallarınıza və digər istəklərinizə onun vasitəsi ilə yardımçı olacağam. Bu məntəqələrin hər biri üçün xüsusi vəkil təyin edilir. Onlar da özlərinə yerli əhalidən iştlər seçirdilər. Bu nümayəndəlin, bu nümayəndə, belə deyə, bu nümayəndəliyin fəaliyyətini İmam Rəqinin nümayəndələrinə verdiyi göstərləşlərdə müşahidə etmək olar. İmam Rəqilə salam Bağdad vəkili Əli ibnə Bilalə yazmışdır. Mən Əbu İli, Əbu Əli ibnə Rəşidi, Əli ibn Hüseyn ibnə Əbdur-Rəbbəkin yerinə vəkil təyin edirəm göməsləyətə ona görə onun öhtəsinə qoyuram ki, o bu iş, bu iş üçün lazımi e, səlahiyyətə kifayət qədər malikdir. Belə ki, bu işdə heç kəs ondan üstün ola bilməz. Bilirəm ki, o məntəqənin böyüyü sensən, buna görə də səni bu işdən xəbərdar etmək istədim. Eyni zamanda sən də ona təb olmalı və toplanmış şəri vergiləri ona göndərməlisən. Bütün cəfərləri bu işdən xəbərdar et və o özübənsibəsi nə layiqincə yerini yetirsin deyə onları da ona tabe olmağa və ona kömək etməyə dəvət etdi. Həmçinin İmam Naqəylə salam öz vəkillərindən biri olan Əyyub ibn Nuha yazmışdı. Ey Əyyub ibn Nuha, mənim göstərişim sənə çatdıqdan dərhal sonra Əbu Əli ilə müxalifətçilikdən əl çək Ə hər, hər ikiniz öz məntəqənizdə öhdənizə düşən vəzifəni yerinə yetirməlisiniz. Belə olduqda öz vəzifənizi mənimlə məsləh məsləhətləşmədən də yerinə yetirə bilərsiniz. İmam Rəqəli Əli əbnə Rəşidin vasitəsi ilə Bağdad, Mədain və Küfədəki Cəfərlərə Cəfərlərinə də məktub göndərib o həmin məktubda belə deyir: Əli ibni, ə, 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 ə Əli ibnə Əbu Əli ibn Əli Rəşidin nümayəndə olduğunu onlara çatdırıb eyni e, qaydada həm Bağdadda, Mədayində və Kufədə olan cəfərlərə də bildirirdi ki, məs bu şəxs mənim tərəfimdən sizin üçün təyin olunmuş nümayəndədir, onun dediklərini əməl edin çünki o nədirsə mənim vasitəmlə mənim sözlərimi çatdırır. Siz onun yardımçısı olun və o orada bütün işlərinizə olunmasında, həyatə keçirilməsində ona yaxından dəstək olun. İmam nəqinin nümayəndələri arasında İbrahim ibn Məhəmməd Həmadaninin də adını qeyd etmək lazımdır. İmamın ona yazdığı məktubda deyilir: "Göndərdiyin şəri vergilə gəlib çatdı." Allah səndən qəbul etsin, işlərimizdən də razı qalsın və onları dünya və axirətdə bizimlə bir yerdə qərar versin. Bu məktubdan açıq-aşkar məlum olur ki, İmaməqə ilə əleyhissalam İbrahimi nümayəndə təyin etmiş və şialərdən toplanmış şəri vergiləri də o hözrətə çatdı, o hözrətə çatdırmışdır. İmam nəqəli əleyhissəlam onun bu fəaliyyətini tədqirə layiq bilib, mövqeyini möhkəmləndirmək üçün ona yazır. Nəzrimdə Məhəmməd Həməndaniyə bir məktub yazıb təhşirdim ki, həm sənə etiraz etməsin, həm də sənə qarşı çıxmasın sənin mənim yanımda olan mövqeyini ona bildirdim. Əbu Ə, Əyyub ibn Nuh fərqə də eyni ilə bu təbşiri təbşirdim. Həmçinin Həmadandakı tərəfdarlarımıza məktub yazıb onlara təbşirdim ki, sənə itaat etsinlər, həm də onlara bildirdim ki, mənim o məntiqədə səndən başqa nümayəndəm yoxdur. Halife Mütevekkil İmam Naqini öz nəzarət altına almaq üçün ata-babalarının yoluna davam edirdi. Nəyin bahasını olursunsun, fikrini o həzrət barədə rahat etmək istəyirdi. Bundan baş qabaq Məmunun imamın belə deyə fəaliyyətini nəzarət altına almaqla almaqda istədiyi işlətdiyi metodu o belə deyək müşahidə etmişdik. E, onun ə, İmam Təqi ilə qohumluq əlaqəsi yaratmasına baxmayaraq, o hətta Həzrətin evinin daxilində belə onu nəzarət altına saxlaya bilmir. İmam Təqi ilə İslam şahid olduqdan və İmam Nəqi ilə salam imamat məqamına yetişdikdən sonra ə, bu planı həyata keçirməyin nə qədər lazım olduğunu həmin dövrün xəlifəsi, yəni Əl-Mütəvəkkil də çox gözəl başa düşürdü. Çünki İmam Mədinədə qalıb xəlifənin nəzarətindən e, belə deyək <coughs> uzaq olsaydı, onda bu zalım hökumət Əsualəm e, hökuməti üçün e, çox ciddi təhlükə yarada bilərdi. Buna görə də xəlifə Mütəvəkkil bu təhlükə ehtimalının qarşısını almaq məqsədi ilə Məkkə bulanın həyətə keçilməli idi. Belə ki, e, Mədinə hakiminin xəlifəyə verdiyi məlumat onu həttən artıq narahat edir və nəticədə Mütəvəkkil hözrəti Mədinədən Samiriyə gətirir. Bunun müqabilində, yəni İmam Naqi əleyhissəlam Mədinəyə gələrkən, ə, xəlifə müt Mütəvəkkil İmam Naqini uzun müddət belə deyə zindanda saxlayır. İmam Naqi əleyhissəlam xəlifə Mütəvəkkilin pis niyyətindən xəbərdar olsa da, Səmiriəyə getməkdən başqa çaresi yox idi, çünki ə, Mütəvəkkilin dəvətini qəbul etməmək O həzrətdən şikayət edənlər üçün qəti bir sübut ola bilər. Eyni zamanda mütəvəkkili daha da qəzəbləndirib o həzrətə daha artıq təziylə göstərməsi üçün bir bəhanə ola bilərdi. İmam Nəqinin sonralar Samirədə buyurduğu "Məni Mədinədən güclə Samirəyə gətirdilər" cümləsi o həzrətin mütəvəkkilin məqsədindən xəbərdar olduğuna və məzbəət qarşısında olaraq bu səfərə çıxdığına bir sübutdur. İmam Nəqini Mədinədən Səmiriəyə gətirilməsi məsələsini öhdəsinə götürmüş Yahyibni Hərsəmə ibn bu hadisəni belə izah edir ki, Mədinəyə gəlib İmam Nəqini nə evinə getdim və cəmaət belə deyək, onun evinə getdikdən və cəmaət onun Səmiriəyə gəlib cəlb edilməsi xəbərini eşitdikdən sonra şəhərdə bəxt çaxtnaşma düşdü. Mən əhalini sakitləşdirmək üçün andaman etdim ki, narahat olmayın, yəni mənim İmam Nəqi əleyhissəlamı Mədinədən Səmiriə aparmada başqa bir niyyətim yoxdur. Yəni elə fikirləşməyin ki, mən bunu Samirə apardıqdan sonra Xəlifəni, İmamı şəhid etməyə təhrik edəcəyəm. Eyni zamanda dil Bağdadda da gəldikdən sonra şəhər başçısı İshaq ibn İbrahim də mənə tapşırdı ki, Nəbada Bələdiyyədə Xəlifə mütəvəkkili İmama qarşı qaldırasan ki, o İmamı şəhid etsin, lakin mən ona da başa saldım ki, belə deyək, ə, mənim İmam Naqilə İslamla ədavətim yoxdur, çünki İmam Naqilə İslamdan mənə bir pislik dəyməyib ki, mən onu ə, Xəlifə mütəvəkkilin vasitəsi ilə şəhid edib. Eyni zamanda Samiryan gəldikdən sonra həritsəni türk vəsfə danışdım, o da mənə dedi ki, əgər onu onun başından bir tük, -tük əsici olsa sən cavab desən. İsaq ibn İbrahim və Türk və Sifin sözlərindən çox təəccübləndim. Mütəvəkkilin səhənə daxil olanda gördüm ki, xəlifənin özü də imamma xüsusi hörmət bəstəyir. Mütəvəkkilin göstərişinə əsasən İmam Naqinin Samiriyə gəlişi üçün təyin edilmiş gün o həzrət üçün hələ yer hazırlanmaması bəhanəsi ilə təxirə salınır və İmam Əli (r.a.) Xan-us-Səvaliq, yəni kimsəsizlə Kərbələ arasında bir gecə qalır. Növbəti gün isə İmam Əli (r.a.) özü üçün hazırlanmış xüsusi im aparılır və bundan sonra deyilir İmam Əli (r.a.) belə deyəy, xəlifə tərəfindən nəzarətə götürülür və hətta İmam Əli (r.a.) xəlifə tərəfindən həbs olunur. Mütəbəkkilin İmam nəğminin cəmiat arasında olan mənəvi nüfuzundan qorxmasını, o həzrətin qalması üçün təyin edilmiş yaşayış yerindən başa düşmək olar. Mütəbəkkilin o həzrəti bu qədər nəzarət altında saxlamasına baxmayaraq, yenə də onu öz hökuməti üçün ciddi bir təhlükə hesab edir və qorxurdu ki, İmamın dost və tərəfdarları onunla gizlər əlaqə saxlayıb hökumət ələhina qiyam planını hazırlayaraq bu işi həyata keçirmək üçün pul və silah toplayıb cəmaatı da bu işə cəlb etsinlər. Xəlifənin ətrafında olanlar da bəzi vaqtlər onu İmamın və dostlarının qiyam ehtimalından xəbər edirdilər. İmamınə gedən mütəvəkkilə yalandan şahid edənlər deyirdilər ki, o evində qiyam qaldırma məqsədi ilə qum şəhərinin əhalisi ilə göndərdikləri silah, məktub və başqa əşyaları saxlayır. Məs bundan deyir narahat olan xəlifə Mütəvəkkil öz nümayəndələrini İmam Naqəylə İslamın evini yoxlamaq üçün göndərir, lakin o yerdə daxil olan şəxslər İmamın evində heç bir silah və qeyri ə, belə deyə də döyüş üçün yararlı olan ləvazimatlar əldə edə bilmirlər. Əksinə görürlər ki İmam Naqəylə İslam o biri otaqda quru torpağın üzərində oturub Quran oxumaqla və Allah'a ibadətlə məşğuldur elə bu şəkildə də deyir İmam Naqilə İslamı xəlifənin yanına gətirirlər, xəlifə Mütəvəkkilün üzərinə gətirirlər və İmam Naqilənin əzəmətini görən xəlifə Mütəvəkkil dərhal ona qarşı xoş rəftar etməyə başlayır. Ə e, mütevəkkilin qəlbində belə deyək, İmam nəqiyə qarşı böyük şikincə dürtü var idi və həmişə o həzrəti incitmək e, fikrindən daşınmamışdır. İmam İmamın Samirədə olması həqiqətən də onun zindanda qalması demək idi, çünki İmam nəqəli əs-salam Samirədə olduğu müddətdə rahat şəkildə gezə bilmir, cəmiat arasına çıxa bilmir, hətta öz tərəfdarları ilə rahat şəkildə ünsiyyət ola bilmərdi və bu baxımdan Samirə həyatı İmam Naqi Ələyləssalamın bir növ zindan həyatı idi ki, o xəlifə mütəməkkilinin vəfatına qədər İmam Naqi Ələyləssalam Samirədə məs əsir kimi, sanki həbsdə olduğu kimi saxlanılmışdır ə hətta ə İmam nəqəylə salam Samirədə olduğu müddətdə onun bəzi tərəfdarları zindana gəlib İmamla müəyyən vasitələrlə görüşürdü çünki Zindanban belə deyə də həmin dövrlərdə İmam nəqəylə salam həmsitə olarkən Zindanban Zərrəf adlı bir şəxs olmuşdur onun özü də İmam ağalarılarından idi. İmam Naqilə İslamı ağa seyid olaraq qəbul edirdi və hətta e, xilafətin haqq sahibi İmam Naqilə İslamı görürdü. Bu baxımdan İmam Naqilə İslamın tərəfdarları zindana gələndə həmin şəxsləri dey, üzdən tanıyan zərrâfə e, müəyyən yollarla, yəni xilafət e, xəlifə nümayəndələri e, zindanı tərk etdikdən sonra həmin şəxslə İmamla görüşdürürdü və o şəxslər də İmamdan lazım olan cavabları e, alaraq geri qaydırdılar. Məs Allahın qeyd etdiyimiz xəlifələr, yəni istə xəlifə əmötəsim olsun, istə vasiq olsun, istə mütəvəkkil, müstəəil, müntəsir və digər xəlifələrlə 7 abbasxi xələfəsi olsun, qeyd etdiyimiz bu xəlifələrin hamısı İmam Naqilə İslamın həm müasiri olmuşlar və bu xəlifələrdən ikisi vasilə müntəsirin dövründə İmam Naqilə İslam'a təziq olunmamış, əzab verilməmiş, qalan 5 xəlifə dövründə İmam Naqilə İslam ə müəyyən əzab və işəndçilərə məruz qalmışdır, lakin bütün bunlara baxmayaraq İmam Naqelə əleyhissalam haqqı deməkdən çəkinməmiş. Ə, Allahın buyruğunu, yəni halalını, halal, haramını da haram olaraq öz tərəfdarlarına çatdırmışdır. Yəni bir növ haqqın cariəsi olmaqdan çəkinməmişdir. Bugünkü dərsimiz bu qədər. İnşallah gələn dərslərdə görüşmək ümidi ilə vəsalamun aleykum və rəhmetullah.